Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əlvida Cavanşirsiz. Firuzə İbadovadan gözlənilməz açıqlama: "Ə Cavanşirsiz səhnəni tərk edirəm." Sfera AS xəbər verir ki, bu barədə Medianes AS açıqlamasında əməkdar artist Firuzə İbadova bildirib. 30 ildən çox mərhum əməkdar artist Cavanşir Məmmədovla duet ortağı olan F. İbadovanın verdiyi məlumata görə, o, bugündən etibarən səhnəyə əlvida deməyi qərara alıb. "Cavanşirsiz səhnəyə çıxmağa stop qoydum. Daha efirlərdə görməyəcəksiniz məni. Onunla bərabər gəldim, o getdi, mən də daha yoxam." deyən Firuzə xanım dəvət aldığı toylardan da uzun müddət imtina etdiyini vurğulayıb. "Bir də nə vaxtsa xarici ölkədə səhnəyə çıxma ehtimalım ola bilər, əlvida, səhnə.